Qarabağdan sülh məramlılar getdilər. Buna münasibətiniz necədir? Necə qarşılayırsınız bu xəbəri? O, çox böyük sevinç hissi ilə, açığı deyim. Təbii ki, prezidentimiz bilir də nədir, nə deyil. Əlbəttə ki, çox gözəl qarşılayırıq. Elə bilirəm ki, Azərbaycanda hər bir vətəndaş bunu istəyirdi, gözləyirdi. Yaxşı ki, belə də oldu. Öz yerimizi özümüz qorusaq yaxşıdır da. Başqalar niyə lazımdır? Gələn ilə axırın gözləyirdi. Tez getdirər lab yaşlarını da. Onların orada qalmanın bir əhəmiyyəti də yoxdur ki. Gediblər lap yaxşı. Xoş xəbər olasınız. Yaxşı xəbər kimi qəbul edirik. Getməli idilər. Yəni, haqq nəhayət yerini tapmalıdır və tapır da. İnşallah hər şey bizim xalqımızın xeyrinədir, dövlətimizin xeyrinədir, millətimizin xeyrinədir. Özümüzün onsuz da öz balalarımız qoruyur. Onsuz da öz oğullarımız qoruyur oranı.